Nizami inşaatçılar sahəsində metropolitenə gələn xətlərdə elektrik enerjisinin verilməsində qısa müddətli gərginlik düşməsi nəticəsində xətlər üzrə qatarların hərəkətində yubanmalar müşahidə olunub. Bakı metropolitenindən reala verilən məlumata görə artıq metropolitenin bütün xətlərində qatarların hərəkəti hərəkət cədvəlinə uyğun olaraq tam təmin olunub. Nizami inşaatçılar sahəsində metropolitenə gələn elektrik enerjisi xətlərində qısa müddətli gərginlik düşməsi nəticəsində metropoliten xətlərində qatarların hərəkətində müəyyən yubanmalar müşahidə olunub. Artıq bu problem tam həll olunmaq üzrədir. Qırmızı xətt üzrə qatarlar artıq intervala uyğun olaraq hərəkət edir. Yaşıl xəttdə isə təxminən 5 dəqiqədən sonra bu məsələ tam həllini tapacaq. Yəni bütün xətlər üzrə qatarların hərəkəti normal hərəkət cədvəli üzrə təmin olunacaq. Əlbəttə ki, elektrik enerjisinin verilməsində qısa müddətdə düşmə nəticəsində eskalatorların və elektrik enerjisi ilə işləyən digər qurğuların fəaliyyətində də qısa müddətdə problemlər olur. Sadəcə o metropolitenin təlimat tələblərinə uyğun olaraq həmin avadanlıqlar mütləq şəkildə ilk növbədə yenidən yoxlanılmalıdır və bu proses həyata keçirildikdən sonra sərnişinlərin xüsusən eskalatorlardan istifadə etməsi istiqamətində də tədbirlər görülüb. Hal-hazırda vəziyyət tam normallaşmaq üzrədir.